Deyə bilərəm ki, Ermənistanın növbəti təhribatının qarşısı qətiyyətlə alınmışdır. Adekvat cavab verilmişdir. Hərbçilərimizin qisası alınmışdır. Ermənistan tərəfinin bütün cəhdləri iflasa uğradı. Azərbaycan öz dövlət sərhədini qorudu və bir santimetr belə Ermənistan əskərləri Azərbaycan torpağına keçə bilməmişdir. 2020-ci ilin bu günü, iyul ayının 12-si. Günorta saatlarından başlayaraq Ermənistan silahlı qüvvələri atəşkəsi kobud şəkildə pozaraq Tovuz rayonunun Ağdam kəndini və eləcə də Qaraqaya yüksəkliyindəki mövqeylərimizi ağır artilleriya qurğularından atəşə tutmağa başladılar. Düşmənin hücum cəhdinin qarşısı alındı və şanlı Azərbaycan ordusunun cavab tədbirləri nəticəsində böyük itkilər verən düşmən geri çəkilməyə məcbur oldu. Ermənistanın 100-dən çox hərbçisi və onlarla hərbi obyekti məhv edildi. Müzəffər ordumuzun cavabı yenə də adekvat idi. Ağır itkiləri həzm edə bilməyən düşmən isə öz mənfur xislətinə sadiq qalaraq mülki əhalini, evləri və təsərrüfatları hədəf alırdı. Taxıl sahələrimiz yandı, qoyunlarımız, heyvanlarımız hamısını məhv elədilər, güllə boran elədilər. Yəni ki, çöldə qalan heç nə bizim olmadı, kənd sakinin. Bir dənə bir şey evə qayıtmadı. Hamısını güllə boran eləyib öldürdülər, çox zərər vurdular. Gördüyünüz bax ağacı, bax onların snayper gülləsindən, bax nə formada qırılıb, o formada da qalıbdı. Torpaq uğrunda ölən varsa vətəndir. Döyüşlərdə Azərbaycan ordusunun 12 hərbçisi, bir mülki vətəndaşı şəhid oldu. Bir də gördüm, orada qara tüstülər qalxdı. Mən ürəyimə damdı ki, mənim oğlumun nəsə başında bir iş var. Çox gözlərim ondan bir xəbər çıxmadı. Bir də eşitdim ki, mənim oğlum şəhid olub. Gözümüzün qabağında Qaraqaya deyilən dağ var. Orada şəhid oldu. Qaraqaydan baxanda Tovuzun Ağdam kəndi Oğuzun içi kimi görünür. Ona görə də Tovuz döyüşlərində hadisələrin mərkəzində də, düşmənin əsas hədəfində də bu kəndi idi. Ermənistan silahlı qüvvələri yüksəkliyi ələ keçirib, yaşayış məntəqəsini daim atəş altında saxlamaq niyyəti güdürdü. Həmin vaxt Ağdam ilə yanaşı rayonun Vahiddi, Dondarquşçu, Yuxarı Öysüzlü, Hacallı və Köxənəbi kəndləri də intensiv atəşə tutulurdu. Ümumiyyətlə, münaqişə dövründə Tovuzun Sərədyanı kəndləri tez-tez Ermənistan silahlı qüvvələri tərəfindən hədəfə alınırdı. Düşmən hətta ekoloji terrordan da əl çəkmirdi. Hal-hazırda dayandığımız ərazidə bu su anbarı, Axınca Say su anbarı adlanır. Ermənistan tərəfindən daimi zavod, fabrik tərəfindən atılan çirkaplar həmin bu çaya axıdılır və bu su anbarında toplanır. Tovuz döyüşlərində Ermənistan silahlı qüvvələrinin artilleriya atəşləri nəticəsində Ağdam kəndində 15 ev yararsız hala düşdü. Bu mənzillərdən 4-ü yenidən tikildi, 11-i təmir olundu. Biz dövlət dəstəyini daimi hiss eləmişik. Kəndimizdə dağılmış evlər yenidən bərpa olundu, hamısı təhlükə. Bundan əlavə kəndin elektrik təsərrüfatı, telefon rabitə sistemi hamısı yenidən quruldu. Kəndimizə yeni nasos stansiya quruldu, əkin sahələrinin suvarılması üçün. Tovuzdan çıxdıq Zəfər yoluna. Bu yol bizi Qarabağa, Şuşaya, Xankəndiyə, Qazaxın işğal altında olan kəndlərinə apardı. Bütövləşdik, suveren olduq. Bütün torpaqlarımıza sahib çıxdıq. Qəhrəmanı olmayan xalqın gələcəyi də yoxdur. Xoşbəxtliyimiz ondadır ki, xalqımızın tarix boyu yetişdirdiyi qəhrəmanlar millətimizin adını ucalara qaldırır, öz igidlikləri ilə, vətən yolunda fədakarlıqları ilə tarix yazırlar. Məhz belə qəhrəmanların cəsurluğu sayəsində torpaq vətən olur. Al Məhəmməd Nəbiyev, Elmar Qasımov, Vüsal Qaraca, ASTV Xəbər.